Böyük Vətən müharibəsi illərində vətənpərvər bəstəkar Üzeyir Hacıbəylinin fəallığı xeyli artır. Onun yaradıcılığında Sovet adamlarının qəhrəmanlığını təcəssüm etdirən yeni tematika səslənməyə başlayır. Bəstəkar bu dövrdə cəbhəyə, vətən ordusu, şəfqət bacısı, ananın oğluna nəsihəti, yaxşı yol kimi kütləvi mahnılar və vətən və cəbhə kantatasını yaradır. Üzeyir Hacıbəyli müharibə illərində Böyük Azərbaycan şairi Nizami Gəncəvinin 800 illik yübileyi şərəfinə, onun sözlərinə sənsiz və sevgili canan romanslarını bəstələyir. Hər iki romans yeni milli romans qəzəl janrının örnəyinə çevrilir. Üzeyir Hacıbəylinin Nizaminin yaradıcılığına müraciət etməsinin özü əlamətdar hadisə idi. O, ağır müharibə illərində göstərdi ki, klassik milli irsin dəyərləri heç də ötəri xarakter daşımır. Yenə həmin illərdə o, instrumental musiqi sahəsində yeni bir forma, xalq çalğı alətləri orkestri üçün cəngi musiqi havasını yaradır. Bəstəkar bu əsərində qədim dövrlərdən bəri Azərbaycanda yaşayan, igidliyə və qəhrəmanlığa çağıran döyüşkən milli musiqinin keyfiyyətini inkişaf etdirib. Ölkənin, Azərbaycanın böyük vətənsevəri olan maestro Üzeyir Hacıbəyli öz puluna Azərbaycan mədəniyyəti tank kolonnasının yaradılması barədə Mərkəzi Komitəyə ünvanladığı məktubunda yazır. Vətənpərvərlik hissindən qaynaqlanan sonsuz istəklə və bütün varlığımla Qızıl Ordunun faşist qəsbkarları üzərində qəti qələbəsinə kömək etmək üçün Azərbaycanın incəsənət tank kolonnası yaradılması məqsədi ilə mən qənaət etdiyim öz şəxsi vəsaitimdən Dövlət Bankına 25 min manat köçürmüşəm. Qoy ölkəmizin incəsənət işçilərinin vəsaiti hesabına yaradılmış tanklar da xalqımızın vəsaiti hesabına yaradılmış tanklarla bir sırada mənfur düşmənə sarsıdıcı zərbələr vursun. Bu vətənpərvərlik hərəkətinə cavab olaraq, bəstəkarın ünvanına hökumətdən telegram gəlir. Yoldaş Hacıbəyov, Qızıl Ordunun zirehli tank qüvvələrini göstərdiyiniz qayğıya görə sizə təşəkkür edirəm. Mənim salamımı və Qızıl Ordunun minnətdarlığını qəbul edin. İosif Stalin. Üzeyir Hacıbəyli ağır müharibə şəraitində öz tədqiqatçılıq fəaliyyətinə ara vermirdi. O, həyatının çox illərini sərf etdiyi Azərbaycan xalq musiqisinin əsasları fundamental əsərini də məhz bu illərdə yazıb başa çatdırır. Üzeyir Hacıbəyli 1942-ci ildə Bakıda muğam və xalq mahnılarının ifası məsələsinə həsr olunmuş müşavirədə çıxış edir. 1944-cü ilin avqustunda artıq o, SSR Elmlər Akademiyası Azərbaycan filialının incəsənət sektorunun rəhbəri idi. Müharibənin qalibiyyətlə sona çatması ilə əlaqədar olaraq, Üzeyir Hacıbəyli 1945-ci ilin avqustunda Qələbə himni vokal simfonik əsərini yaradır. 1945-ci ilin sentyabrında Respublikada bəstəkarın 60 illik yübileyi təntənə ilə qeyd olundu. Yübiley ərəfəsində qəzetlərdə SSR Ali Soveti Rəyasət Heyətinin fərmanı dərc olunmuşdu. Fərmanda deyilirdi. Musiqi sənəti sahəsində görkəmli xidmətlərinə və anadan olmasının 60 illiyi münasibəti ilə SSR xalq artisti bəstəkar Hacıbəyov Üzeyir Əbdülhüseyn oğlu Qırmızı Əmək Bayrağı ordeni ilə təltif edilsin. Bir neçə gündən sonra Azərbaycan SSR Ali Soveti Rəyasət Heyətinin fərmanı ilə Azərbaycan Elmlər Akademiyası İncəsənət İnstitutuna Üzeyir Hacıbəyovun adı verilir. Ulu Üzeyir Hacıbəyli Azərbaycan himnlərinin müəllifidir. Himnlərin yaradılması bəstəkarın yaradıcılığında çox mühüm mərhələ təşkil edir. O, 1919-cu ildə Əhməd Cavadın sözlərinə Azərbaycan marşını yazır. Əldə olan məlumata görə, bu marş 1920-ci ildə ADR-in rəsmi dövlət himni olub. Bəstəkar Azərbaycan əsəri dövlət himnini 1945-ci ildə yazıb və o 1992-ci ilə kimi ifa edilib.
Himnin sözlerini Səməd Vurğunla Süleyman Rüstəm yazmıştır. Azərbaycan marşı 1992-ci ildə Azərbaycan Respublikasının dövlət himni kimi qəbul edilib. Üzeyir Hacıbəylinin müharibədən sonraki yaradıcılıq tərcüməyi halı bir sıra mühüm hadisələrlə diqqəti cəlb edir. 1945-ci ildə Azərbaycan SSR Elmlər Akademiyası yaradılan kimi, bəstəkar musiqi mədəniyyəti xadimləri arasından onun ilk həqiqi üzvü seçilir. O, Respublika Elmlər Akademiyası rəyasət heyətinin ilk tərkibinə daxil olub. Akademiyanın işində, İncəsənət İnstitutunun təşkilində fəal iştirak etmiş və direktoru da özü təyin olunmuşdu. Üzeyir Hacıbəylinin təşəbbüsü ilə Azərbaycan Dövlət Konservatoriyasında Yeni Azərbaycan şöbəsi təşkil edilir. Bu şöbənin açılmasında əsas məqsəd Respublikanın rayonlarından istedadlı azərbaycanlı musiqiçiləri ali musiqi təhsilinə, ilk növbədə isə bəstəkarlıq təhsilinə cəlb etmək idi. Azərbaycan şöbəsində oxuyan tələbələrin arasında Əşrəf Abbasov, Süleyman Ələsgərov da vardı. Ağabacı Rızaeva, Şəfiqə Axundova, Ədilə Hüseynzadə də bu şöbədə bəstəkarlıq təhsili almışlar. Böyük bəstəkar yeni yaradıcılıq planlarını həyata keçirirdi. O, son illəri Firuzə operasının üzərində işləyirdi.